Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Azərbaycan Əməkdar Mədəniyyət İşçisi tanınmış televiziya prodüseri, rejissoru Oktay Əliyev yol nəqliyyat hadisəsi nəticəsində dünyasını dəyişib. Baş Dövlət Yol Polis İdarəsindən Qafqaz İnfo'ya bildirilib ki, hadisə nəticəsində bir nəfər vəfat edib, iki nəfər xanım xəsarət alıb. Məlumata görə hadisə Vaz dairəsindən Saray qəsəbəsinə gedən yolda baş verib. Baş Dövlət Yol Polisi İdarəsinin İstimaiyyətlərlə Əlaqələr Şöbəsinin inspektoru Toğrul Nəsirli Qafqaz İnfo'ya açıqlamasında bildirib ki, hadisə zamanı avtomobil Oktay Əliyev idarə edilmiş. Mərhumun həyat yoldaşı Dilarə xanım ilkin ifadəsində bildirib ki, avtomobillə Bakı-Sumqayıt yolunun Vaz dairəsi ilə Saray qəsəbəsi arasındakı hissəsində hərəkətdə olarkən Oktay Əliyev sükan arxasında özünü pis hiss edib. Onun səhətində qəfil problem yaranıb və avtomobilin idarə etməsini itirib. Nəticədə nəqliyyat vasitəsi maneəyə çırpılaraq yolun kənarına aşıb. Oktay Əliyevin hadisə yerində öldüyü məlum olub. Faktla bağlı araşdırma aparılır.